Mən düşündüm, bəlkə də ölkə idealdır, sadəcə biz nə bilim, vətəndaşım mən bərbad, yoxsa necə? Sizcə kimə yaxşı vətəndaş deyilir? Bizə deyilmir. Kimə yaxşı vətəndaş deyilir, deyəndən asıldır. Az adam var. Я считаю, хороший гражданин тот, который предан своей родине, делает все лучше здесь и никуда не уезжает. Səbət Şimali Koreyan prezidentindən getmirsə əgər, necə deyim, mən üçün adətik normaları, ictimaiyyəti pozmayan insanlar yaxşı vətəndaşlardır. Yəni. Fərdi anlayış olaraq soruşursunuz, yəni, mən üçün bu anlayış belədir. Müəyyən mənada müşkil bir şey mərifətlə və mənfəət güdmədə yerinə yetirən insana zarafat edirəm. Qanuni şəkildə hərəkət edir, yəni bütün sahibkardan, yəni sizə bir sahibkardan. Mən məsələn ona yaxşı vətəndaş deyirəm, öz işini qanuni şəkildə aparır, bütün qanunlara riayət edir, dövlət cəhətdən vergisidir, dövlətin qoyduğu bütün işləri icra edir. Yoxsa yəni, vətənin qorunmasında iştirak edə bilən bir insan mənim üçün yaxşı vətəndaş. Mənə. Burada dil çıxardım, qışqıram, hamı mənə baxacaq. Yəni, mən özüm vətəndaş kimi istəyirəm. Ümumiyyətlə, vətəndaş vətən üstündə qurulmuş bir anlayışdır. Mənim üçün də vətən anlayışı olmadığı üçün mən ümumiyyətlə vətəndaş anlayışını qəbul edən biri deyiləm. Vətəndaş hansı sahədə işləyirsə, öz vətəninə ən yaxşı işi qazandıran, vətənin adını qaldıran, ölkəsinə xeyir verə bilən insan, ən yaxşı xeyir verə bilən insan məncə ən yaxşı vətəndaşdır. Hamının fikrinə yaxşı vətəndaş deyil. Bığları olsun, ümumiyyətlər. Dəlillər olmalıdır. Oturanda bir dənə qoyun yeyib üstünə qəlyan çəkə bilsin. Yeri zibil atmayana. Yeri zibil atmayana yaxşı vətəndaş deyirlər. Dedim oğlana, oğlan deyir ki, yox. Ölkəsinin problemlərinə bir gani olmayan və ölkəsinin taleyindən narahat olan vətəndaşa. Vətəndaş mövqeyi olan bir insana düz, ədalətli, öz hüquqlarını bilən insanı vətəndaş deyilir. Metroda məhdud istifadə kart alanlar, yəni bunlar yaxşı vətəndaşlar. Metroda sağ tərəfdə deyəndə vətəndaş kimi istəyirəm, gəl kürəyimi deşirlər. Buradakı, sən mən səhərdən fikir verirəm, hara getsən insana qorxu aşılır insanlar. Hara getsən qorxu aşılırlar. Mən qorxu aşılamayan insan məncə düzgün vətəndaş sayılır. Çünki çox qorxuram, çox qorxuldum yətib. Mən başımı bıraxın, sən öl başımı bıraxın, mən sən öl çox başımı bıraxın, sən öl. Öz vətəndaş məsuliyyətini, öz konstitusiya qanunlarını, vətəndaş hüquqlarını bilən insanlara məncə yaxşı vətəndaş deyilə bilər. Çünki əgər biz insan haqlarını, müdafiəsini və yaxud da insan hüquqlarını gözəl bilsək, bu vətəndaş kimi həm öz millətinə xeyirli olacaq, həm təhsil çox gözəl bir şeydir. Təhsili olsun, vətəndaş kimi onsuz da yaxşı yetişəcək. Sözüncə deyəm mənəm ki, yəni, yaxşı vətəndaş kimi deyəcək. Yəni, hərə özünə görə yaxşı ya da pis şeylər olur da, kriteriyalar olur da. Yəni. Pornoya megabaytla girənlər, yəni, yaxşı vətəndaşlar. Mən özüm də bir dəfə megabaytla pornoya girdim, düzdür. Məndən tez qutardım megabayt. Bir an özüm yəni, vətəndaş kimi istəyərdim, həqiqətən deyəm.